Xurmanın bilmədiyiniz faydaları. Ən qədim bitki növlərindən olan xurma, ləzzətli dadı ilə yanaşı, qidalandırıcı xüsusiyyətinə görə də əhəmiyyət daşıyır. Tərkibi 60-65% şəkərdən ibarətdir. Həkimlər bədənin enerjisini bərpa etmək və ana südünü artırmaq üçün hamilə qadınlara tərkibində meyvə şəkəri olan qidaların qəbul edilməsini tövsiyə edir. Doğuş zamanı baş verən qan itkisi bədəndə şəkərin miqdarının azalmasına səbəb olur. Xurma bədənin şəkər ehtiyacı baxımından olduqca vacibdir. Həmçinin qan təzyiqinin aşağı düşməsinin qarşısını alır. Xurmanın tərkibində olan oksitosin maddəsindən müasir təbabətdə doğuşu asanlaşdıran dərman kimi istifadə edilir. Doğuşdan sonra isə ana südünün artmasına köməkdir. Bundan başqa, xurmada insan bədəninin mexaniki və istilik enerji ilə təmin edən, bədəndə asanlıqla parçalanan şəkər növü fruktoza var. Müxtəlif vitamin və minerallarla zəngindir. Həmçinin lif, yağ və zülal baxımından da olduqca zəngindir. Tərkibində natrium, kalium, kalsium, magnezium, dəmir, kükürt, fosfor, xlor, beta-karoten maddəsi, A, B1, B2, B3 və B6 vitaminləri də bol miqdarda mövcuddur. Xurmanın tərkibindəki dəmir, qırmızı qan hüceyrələrində mövcud olan hemoqlobinin sintezinə nəzarət edir. Bu da hamiləlikdə qan azlığının qarşısının alınmasını və körpənin inkişafı üçün həyata əhəmiyyət kəsb edən qandakı eritrosit balansının qorunmasını təmin edir. Xurmanın tərkibindəki kalsium və fosfat isə bədən skeletinin və sümük quruluşunun formalaşması üçün lazım olan mühüm elementlərdir. Alimlər xurmanın gərginliyi və həyəcanı aradan qaldırdığını qeyd edirlər. Berkeley Universitetinin mütəxəssislərinin apardığı tədqiqatlar nəticəsində məlum olmuşdu ki, sinirləri gücləndirən B6 vitamini və əzəllərin fəaliyyətində mühüm rol oynayan maqneziyum xurmada yüksək miqdarda mövcuddur. Xurmanın tərkibində olan A vitamini görmə qabiliyyətini yaxşılaşdırır, bədənin müqavimətini artırır, sümükləri və dişləri gücləndirir, zülal isə bədənin xəstəlik və infeksiyalardan qorunmasını, hüceyrələrin yenilənməsini təmin edir və bədəndəki mayenin miqdarını tənzimləyir. Müasir elmin son dövrlərdə müəyyən etdiyi xurmanın faydaları və xüsusilə hamiləlik dövründə istifadə edilməsinin zəruriliyi 14 əsr əvvəl Quranda bildirilmişdi. Məryəm surəsində Allahın Həzrəti Məryəmə hamiləlik dövründə xurma ilə qidalanmağı vəhy etdiyi qeyd edilir. Qovulmuş şeytandan Allaha sığınıram. Doğuş sancısı onu bir xurma ağacının gövdəsinə söykəməyə məcbur etdi, dedi. Kəş ki, mən bundan əvvəl ölüb qurtaraydım və ya tamamilə unudulub getmiş olaydım. Dərhal alt tərəfindən ona belə bir nida gəldi. Kədərlənmə. Rəbbin sənin üçün ayağının altından bir ırmaq axıtdı. Xurma ağacını özünə tərəf sirkələ. Üstünə təzə yetişmiş xurma tökülsün. Ye, iç, gözün aydın olsun.